Salam əziz YouTube izləyiciləri. Mən Maksud Mahmudov bu günləri çox vacib məsələlərdən, məqamlardan birinə toxunmaq istəyirəm. 2-3 gündür bizim Azərbaycan telekanalizasiyalarından bu şərəfsiz beqeyrət Əli Həsanovun mülklərini deyirlər, Ramiz Mehdiyevin mülklərini deyirlər, bütün bunların da nə qədər sərvətləri var onu deyirlər. Yaxşı, keçək indi əsas məsələyə. Mən hələ Bakıda olanda, deyəndə ki, bunlar belə şərəfsizdir, bunlar belədir, istəyir Eldar Mahmudov olanda, o da o dövrdə. Deyirdim, belədir, belədir, mənə inanmırdılar, deyirlər, öz varını, dövlətini tələb edir. Axı, mən bu haqda vaxtı ikən çox danışmışdım. İndi əsas bəzi məqamlara toxunmaq istəyirəm. Dünən o Reaksi TV-də Fazil Armaloğlu'ya söhbət eləyəndə, o da bir çox şeylərə açdı. İlham Əliyev, Ramiz Mehdinin kürəkəni, o kulturunu bir söz işlətdi ki, arvad hesabına kişi olmazlar. Bu sənə bəsdir. Bundan sonra sənin nə qədər varın dövlətin olsa, elə deyəcəklər ki, arvad hesabına kişi olmuşsan. Bunu qoyduq qırağa. Mən qayıtmaq istəyirəm bu. Yadınıza gəlir, mən qabaq mübahisədə demişdim ki, Baku Steel Company. 2001-ci ildə Baku Steel Company Paula Pervis, Britaniya vətəndaşı idi, gəldi bura sərmayə qoydu. 2001-ci ildə Heydər Əliyev də gəldi, açılış elədi, güclü var dövlət hamısını yatıştırdı ora. Azərbaycana doğrudan da bu Britaniya, İran əsilli Britaniya vətəndaşı yaxşı sərmayə qoydu. Nə oldu? Galina, Ramiz Mehdiyevin arvadı, erməni, yaxınlarını saldı ora və öz adamı Rasim Mamedov. Kim olub bu Rasim Mamedov? Hamısını bir-bir təfərrüfatı edəcəm. Heç kim. Adi bir müəllim. Heç kim də, mən müəllimləri təqdir eləmirəm, yəni adi bir müəllim olub da. Bunu gətirib qoydular ora. Bunu ora qoyandan sonra Ramiz Mehdiyev öz nəvələrini gətirdi, qoydu ora və Bakıya belə bir şayə bıraxdı ki, güya bunu Bəylər Əyibovla səhimlərini Araz ağalar alıb. Fikri yönəltmək üçün onların üstünə. Amma belə döyüldü. Deməli, Paula Pervis, səhv eləmirəmsə, ya 2006 ya 2008-ci bu müddət ərzində bunu o günə qoydular ki, bu başını götürüb qaçdı Azərbaycandan. Bax, bu həmin şəkillə, bu Paula Pervis, həmin oranı alanlardan biri. Çoxlu sərmayə qoydu. Bu gedən yaxın pullarını istəyirdi ki, versinlər pullarını. Bax, bu da həmin Rasim Mamedov. Bu həmin Rasimdir ki, görmüşük kiminsə bir övladı olanda öz atasının, öz babasının, öz qardaşının adını qoyar. Bu şərəfsiz köpək oğlu qoydu Ramiz Mehdiyevin adını öz şanına. Eybi yox. Deməli, bunlar nə edirlər? Buna pul verməmək üçün Paula Pervizə. Paula Perviz oradan başını götürür. Hamı bilir ki, Həyat Regins. Köhnə Naxçıvan ətəliyib. Gəlir oranı alır. Yenə sərmayə qoyur. Yenə ora göz tikirlər. Bu deyir ki, mən gedirəm. Doşu görür ki, 2008-ci ildə Heydər Əliyev gör, hasar 2003-də rəhmətə gedib, dünyasını dəyişib. Nə edib? Başını götürüb qaçmaq üçün pulunu istəyir. Akasa bu, bura gələndə, bu Paula Pervis. Belə bir gizli çəkiliş videodur. Belə bir çəkiliş video. Baxın. Əziz izləyicilər, bu nə videodur? Diqqətlə baxın deyəsən. Baxın, bu Həyat Regisinin adı dəyişib. Bu da Paula Pervis. İçəridə görürsünüz, qırmızı boz rəngli rozu köynə. Bu da Paula Pervis. Bu nə videodur? Deməli, bunu şantaj eləmək üçün, güya bu Britaniyalı jurnalist gəlir burada, göstərir, bizim millət kasıb dolanır, bizim millət pis dolanır, bizim millət acından ölür. Bir dənə Britaniya vətəndaşı gəldi bura sərmayə qoydu, Naxçıvan otelinin adını Həyat Regins elədi. Bu gizli çəkiliş düşür Ramiz Mehdiyevin əlinə. Hə, həmin o Paula Pervizin qara günləri buradan başlayır. Necə? Rasim Məmmədov şərəfsiz oğraş Zülfüqarov qardaşlarına zülüm verdi, hər şeyini aldı. Deyirlər, bilirsən nə var? Sən akasiya burada şpionajdan məşğul olmuşsan. Bax, bu da sənin videondur, həmin o göstərdiyim videoda. Britaniyadan jurnalistlər götürmüşsən, Azərbaycanı pisliyini çəkib oralara göstərirsən, güya belə-belə. Bu da başını götürür, qaçır. Bunu qoyduq bir yana. Pul vermirlər. Bütün sahibi olur Galina. Və Teymur Rigorovka ilə, Ramiz Mehdiyevin general mayor olur, o başlayır Rigorovka eləməyə. 2000, hamımız bilir, 3-cü ildə Heydər Əliyevi Türkiyədən apardılar Klivinə, Amerikaya. Həmin gedəndə Heydər Əliyev dünyasını dəyişəndə onun yanında Ramiz Mehdiyev olur. O vaxtdan bu Ramiz Mehdiyev şərəfsiz, rus meyilli oğraş. Bunun fikri olur ki, prezident olsun.
Və yad bizə gəlir, dedilər ki, Gülhanə balinisasından aparmışlar Heydər Əliyev klinikinə. Dedilər ki, ya, Türkün samolyotu gəlib götürəcək, amma diqqətlə, mən sizə faktla göstərəcəm də. Xeyr, MÇS-in Rusun təyyarəsi ilə Heydər Əliyevin cənazəsini gətirirlər Azərbaycana. Bu, MÇS-in təyyarəsidir. Deməli, uca danışır Ruslarla ki, Bakıda gələcək, çevriliş zad eləyəcək, buna dəstək olanlar o vaxtdan kimdir? Eldar Mahmudov, Ziya Məmmədov, Eldar Həsanov, Ramin Yusubov, halbuki indi o geyir, indi çıxıb qırağda deyənir ha, və hal-hazırdakı xarici işlər naziri. Bunlar o vaxtdan meyilləri olub ki, hakimiyyəti bu seyristan götürsün Rusun əli ilə özünə. Deməli, gələndən sonra Türkiyə qardaşlarımızın sayəsində, doğrudan da o vaxt İlham Əliyevə Türkiyə bizə həmişə qardaşlar olub, böyük padeşko olur və bu söhbət yatır müvəqqəti olaraq. Yadınıza gəlir, mən demişdim ki, mən Allah rəhmət eləsin, köhnə Bakı meri Rəfail Allahverdiyevə aparmışdım. Rəfail Allahverdiyev bunları mən eləm o vaxt demişdi. Demişdi ki, mənim onunla bu Heydər Əliyev öləndə dedi, gəl Azərbaycana həmin dəqiqə deyək. Bu qoymadı. Ramiz Mehdiyev qoyulur ki, qətiyyən demək olmaz bu söhbəti Azərbaycana. O vaxtdan bunun planları olub, demək olmaz. Və aralarında münaqişə olur. Rəfail Bakıya gələndən sonra çəkəz Eynullah Fətullayev. Mən onu qaçırdım Şvitsariya. Qaçırdım, cəzamı çəkdim onda. Qeyri-qanuni sərhədi qaçırmışdım. Ona görə də həbs olundum. Deməli, bu qaçır Şvitsariya. Bütün yolda bunları mənə danışmışdı. Mən bunları... Bu Baku Steel Company armaturu, Həyat Regency, Rəfailin dediyi sözləri indi deməmişəm, indi durmuşuz, ay Mir Şahindən, ay o Reaksiya TV, ay Fəzal Ağamoğullar, indi danışırsınız. Axı mən bunu vaxtıykən danışmışdım, hamısını vaxtıykən demişdim. Dünənləri də Naxçıvan xanının oğlu, Vasif Talıbovun, General Mayor, Motdu da İlham Əliyev. Səni oynadır hamıya, ay Prezident İlham Əliyev, bu İlham Əliyev yox, bu birisi yox. Hamı səni kukla kimi oynadır. Bu boyda var dövlətlərin indi bunların deyirlər. A, bu nazirlər var ya, hansı ki çıxarmışsan. Hamısına, büdcə bomboşdur da. Bu insafa inflyasiya doğru gedirik. Büdcə bomboşdur ya, sən bunların əlindən al. Bu necə olur? Cəmaat gedəndən sonra cinayətçi qaldırırsan. Ələ sana bu qovmuşsan, Türkiyədə idi, qaçdı indi Almanya, indi ona cinayətçi qaldırırsan. Həmin, bax, bu dediyim adamlar indidən yox, istəyir. Ramiz Mehdiyev başda olmaqla Eldar Mahmudov, Əli Həsanov, Eldar Həsanov, Ramin Üspov, Ziya Məmmədov, Elmar Məmmədiyarov. Bunlar hamısı və indi hal-hazırda dəyişdirilmişi olan bəzi icra başları, bəzi deputatlar, daha Karalovun özünə belə, hamısı Ramizə qulluq eləyənlər olurlar ki, çevriliş eləyib Rusu gətirsinlər. Ay mən millətim, bu fakt mən sizə şəkillərlə göstərdim də. Türkiyə istəyir öz samolyotu ilə Heydər Əliyev gətirsin. Ramiz Mehdiyev Putin qardaşına dedi ki, yox, elə o vaxtdan paydaş qalıb ki, Bakını Rusa versin. Keçək bu Steel Company-nin böyüyü Rasim Mamedov. Cındır, mən səni gözəl tanıyıram. Sən nəzi bilsən ki, 500, sən nəzi bilsən ki, mən faktlarla 550 minə Bentley şüşələri Branovoy. Sən çünki heç kim olmasan. 1 milyon 200 euroya təmiz Branovoy Galinwagen. Bu pullar sənə hardan gəlir? Üstəlik inşaatçılarda da böyük bir villa tikdirirsən, həmin onun üstünün qalıboy mramırları İtaliyadan gəlir. Onun bir kvadratı 200 dollardır. Bu pullar sənə hardandır? Ay İlham Əliyev, ay bəkbək, görürsən bunlar sənə başqa bu oyunu açırlardır. Kukla kimi oynadı bunlar. Nə qədər gec döyüb bunların hamısını tut qoy içəri və var dövlətini al, büdcə 0 gündədir, ver büdcəyə. Bu insafa inflyasiya başlayır, inflyasiya. Bil, mən dediklərim həqiqətdir və sonda onu deyəcəm. İlham, Ramiz Mehdiyevin kürəkəni. Yadıma gəlir, mən dedim 1999-cu ildə sən Elxan Şxəliyevi qayda edi. Navanova demişdi ki, sənin qaynaton Ramiz rüşvətxordur da. Qaynaton, maşenikdir. Tez onu çıxartdırdın. Səbəb nə idi? O vaxt Məhərrəm Əliyev Bakı Baş Polis İdarəsinin rəisi idi. Elxan Şxəliyevi çox istəyirdi, yaxın dost idi. O vaxt da Ramin Yusufovla Məhərrəm Əliyev qırğındaydı. Məhərrəm Əliyev möhkəm qırdığına olduğuna, bunu araları Ramin Yusufovla olmadığına görə Priçina tutub
Elxan Şxəliyevi 99-cu ildə işdən atdılar və İlham, Ramiz Mehdiyevin kürəkən İlham, onun 49 yaşında qardaşı Telmanı kim öldürdü? Gel indi o Seristan qaynatandan soruş. Azərbaycan xalqı, mən göstərdiyim bu video, bu şəkillər, əgər hansı bir yalandısa, mən dediyim sözlərə cavab verməyə hazıram. Bu uğraşlar 99-cu il, 2003-cü ildən Azərbaycanı Rusa verməyə hazırlan bir uğraşlar olublar. Üzümü bir daha tuturam Azərbaycanın bugünkü gün prezidenti. Ali bədbəxt oğlu, bədbəxt. Səni fırladırlar, sən önce kuklasan ortada. Bunların hamısının varikanələrini al, özlərini içəri qoy. Sağ olun, əzizlər, əzizlər. Nəsə artıq əsli danışdımsa, mən üzr istəyirəm.